Dəyərli izləyicilərimiz, salam aleykum hərkəsə. Bugün Memaracın metrosuna 5 dəqiqəlik məsafədə radnoy, bir otaq, birdən ikiyə düzəlmə, bir mənzil sizə təqdim edəcəm. Memaracın metrosuna 5 dəqiqəlik məsafədə 240 nömrəli məktəbin düz yanında yerləşir. Tam təmiri bir mənzildir. Zəhmət olmasa videoya keçməzdən öncə videonu bəyənməyi unutmayın. Gördüyünüz kimi bura giriş hissəmizdir. Girdiniz, mənzilin burada mətbəx hissəsi bölünüb. Sənəddə qanunu bir otaqdır, ikiyə bir dəqiqə olunub. Burada mətbəx hissəmizdir. Çox münasib qiymətə verilir, dəyərli izləyicilərimiz. Mətbəx hissəsini təqdim edirəm sizin üçün. Sağda zal hissəmizdir. Mənzil bir ildir təmir olunub. Burada sanuzel hissəmiz yerləşir. Sanuzel ilə təmir edir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Blokları təmiz, məhəlləsi sakit bir yerdə yerləşir. Burada mənzilimizin yataq otağıdır, bölünən hissədir, qanuni bir otaq birdən ikiyə bölünüb, 40 kvadrat ümumi sahəsidir. Burada gördüyünüz mebellər qalacaq, dəyərli izləyicilərimiz, döşəmə laminatdır. Qiymət 80.000 manatdır, əşyası şəkildə 80.000 manata satılır. Memaracın metrosuna 5 dəqiqəlik məsafədə 240 nömrəli məktəbin düz yanında yerləşir. 40 kvadrat metr 5-in 5-ində. Tam təmirdir. Təmirdən sonra da 1 il, 1 il yarım yaşayış olub. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd olunan 055-372-09-69 nömrəsinə əlaqə saxlaya bilərlər. Mənzilimizin zalının hissəsində də geniş bir eyvan var. Ev sahibləri orada durduğu üçün çəkə bilmirəm. Mənzil haqqında ciddi fikir olanlar qeyd olunan 055-372-09-69 nömrəsinə əlaqə saxlaya bilərlər. Biz izlədiyiniz üçün təşəkkür edirəm.